Bu gün gözəl sənətkarımız Aşıq Azər Xanlaroğlu ilə bir məşq ərafəsində biz istəyirik bizim ulu belə deyim, tarixi bizim millətimizin o damarından axan o qan ki var ki biz onu yanıq şərəmi səslənəndə biz onu doğrudan da həm kövrəlirik həm də bilmirik ki onu oynayaq, ağlayaq, hələ də pişirəşlik bilmirik. İnşallah biz onu Azər qardaşımızın musiqisini dinləyəcəyik və yetərincə də qulaq asacağıq inşallah. Thank you.
Sağ ol Asta. Hazır, bütün dostlarım sana selam yazır. Sağ olsunlar, öpürem hamsını. Abi işte ya. Ya sen olsun. De selam veriyorum kardeşler. Ben de selam veriyorum bütün dostlara, kardeşlere. Allah sizden de razı olsun, sizi korusun inşallah. Yakışıklı siz dostlar varsınız.